uğursuz. Ve kişi kızı kimi de açıq oyun apardım. Qorxaq kimi, tülkü kimi pusub, axırda pus eləmədim. Bu bir. İkincisi, burada Nikonu aldatdılar. Nikodan istifadə elə. Hamı mənə yazır ki, Niko niyə sən üstüvə gəl sən özün açıqlama ver zəhmət olmasa. Nikonu aldatdılar. Bildim mi? Bildim. Rəşad, gəl sən də açıqlama ver. Çünki mən burada hər bir iştirakçıya özləri görür ki, necə dəyər verirəm. Mənim dostluğumu hamısı görür ki, mən necə dostam. Necə insanam, mən istəmərəm, Allaha and olsun deyirəm, tüpürərəm bu oyuna da, bu oyunu burada da saxlayaram. Əgər mənim mənliyimə, mənim kişiliyimə balaca zərrə belə söz gəlsə, Qurana and olsun mən bu yarışı burada saxlayaram. Çünki mən istəməzdim belə olsun, necə istəməzdim, yəni əslində olan olub, yəni burada səhv bir şey yoxdur. Sadəcə olaraq, yəni mən istəməzdim mən belə başa düşsünlər. Rəşad Emin bir dənə zəhmət olmasa gəlsin. Başa salsın ki vəziyyət. Yəni mən Seyranın mən o hədiyyəni mən atmamışam. O mənim balansımda satılıb. Yəni onu Anar müəllimin dəstəkçisi də ala bilər, Seyran xanımın dəstəkçisi də, Aza xanımın dəstəkçisi də, Tərlanın dəstəkçisi də, hər bir dəstəkçi o balansı ala bilər. O mənim balansımdır. O profil Rəşad Emin'də idi. Rəşad Emin tərəfindən atılır. Rəşad Emin'dən onu alırlar. Seyran xanım da mənim dostumdur, Anar müəllim də, mən heç birinə qarşı burada öz fikrimdən hədiyə atmamışam. Yəni o balans satılıb, Rəşad Emin də bir dənə zəhmət olmasa aydınlıq gətirsin, çünki ola bilər ki... Saniyə mən danışım, sözümü bitirim sonra. Burada ekranda oxuyuram, Seyran pərt oldu, Seyran belə oldu, Seyran istəsəydi bura 5 milyon da vurdura bilərdi. Seyran o qədər ağılsız qadın deyil. Seyranı özünüz bilirsiniz, pekalarda 1 milyon da, burada gələn bu 2 milyon 500 min, mənim aidi pekalarımda gələn xallarda. Seyran, burada hamı şahiddir ki, hər kəs bilir ki, mənim aidi pekamda gələn xallarda. Mən istəsəydim bura, mən dəstəkçilərimə deyərdim 10 milyon da vurardılar. Bir də imkan verin, dəmən ver. Mən amma istəmədim, niyə? Dedim, açıq oynayın, qorxaq kimi oynayarlar, oynayırlar. Çünki bəzi dəstəkçilər mənim dəstəkçilərimdən qorxurlar. Mənim dəstəkçilərimin, belə deyim də, məcazi mənada, yaxşı mənada başı xarab olduqlarını bilirlər və dəli olduqlarını bilirlər. Və 10 kişi yığıldı, bir qadına qarşı mübarizə apardı. Və 7 gündür bu mübarizəni aparırlar. Nəhayət ki, bugün mən bura çıxanda, mən qayıtdım, dedim ki, mən demişəm, burada yeməkdə oturanların hamısı da şahidi. Demişəm ki, mənə hədiyə atmayın, mənə hədiyə gəlməyəcək, mən çünki gedəcəm. Mən ağılsız deyiləm ki, dəstəkçilərimə deyəm ki, çünki bu bir gün deyil də, bu axırıncı gün deyil ki, deyəm ki, kimin nə dəstəyi var, bugün mənə görsətsin, mən bugün finalda udum. Çünki bundan sonra 7 gün var və mənə görə yananlar çoxdur, ona görə hər gün gərək 7 günün 7-sində də 1 milyon, 2 milyon jeton vuralar ki, mən qalib olum. Və bu da ağılsızlıqdır, 70-80 min, 90 min pul eləyir. Mən heç vaxtı imkan vermərəm və mən sevinirəm ki, Niko mənim dostumdur. Mənə görə Nikoya mən fəxr eləyirəm ki, bax belə burdan elə cırıla-cırıla deyirəm sizə, mən fəxr eləyirəm ki, mənə görə Nikoya bu qədər xal gəldi, Nikoya bu qədər jeton gəldi. Mən fəxr eləyirəm bundan. Demək olar ki, mən 7 gündür 7 dənə iştirakçı çıxıbdır. Heç birində bu qədər 2 milyon xal olmayıbdır. Demək ki, sizin gözünüzün odun çox pis almışam. Bu, yəni... Ucuz bir şeydir, xaric edirəm belə şeylərə gedməyəm, başqa bir şeydir. Mən at çəkməyəcəydim. Aliyev, Londondakı dostum, Aliyev, var ol. Həqiqətən də Londondakı Aliyev dostuma dərin təşəkkürümü bildirirəm. Hər kəs alqışlar, bu rekorddur. Və mən buradan bir şey demək istəyirəm, icazənizlə.